Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ermeniler bir daha dünyaya öz hisletlerini, əsl simalarını nümayiş etdirmiş oldular. Türkiye'ye zelzeleden zarar çekenlere kömək adı altında gedən ermenilerin soyğunçuluqla məşğul olduqları üzə çıxıb. Oxu24.com haber verir ki, Milli İstiqbarat Təşkilatının əməkdaşları Adıyaman şəhərində zəlzələ zamanı dağılmış evdən qarət və oğurluq etkilərinə görə Arsen Qazaryan və Vahan Sürmalyanı saxlayıblar. Axtarış zamanı onların üzərində ölən Türkiyə vətəndaşlarının sənədləri, axtarış zamanı onların üzərindən ölən Türkiyə vətəndaşlarının sənədləri, şəxsi əşyaları və qızıl ziynət əşyaları aşkar edilib. Hatay vilayəti prokurorluğu talan maddəsi ilə cinayət işi açıb. Həbs olanların hər ikisi Ermənistan olan xilasedici qrupunun nümayəndələridir.